sevdim seni. Heç var ayrılmaya. Bu sevgimizi koruya. Aybala. Nerede? Ne olup sonmaz? Nerede? Ne oldu? Kızılım var idi sumkamda. Boyun bağım var idi. Koymuştum eşyaların içine. Töktüm, dağıttım. Yoktu boyun bağım. Yaxşı-yaxşı bax. Yaxşı-yaxşı bax, gör harada da. Aybala, baxdım da. Gör harasa koymuşsan bəlkə. Ayaqdan ələk-vələ eləmişəm hamısını. Hamısını bir yoxladım, baxdım, Aybala, yoxdur. Gələn kimi elə yenə başladım da sən. Solmaz xala, yəqin avtobusda kimsə götürüb, ya da ki, dayımın evində qoymuşsan, yadından çıxıb, indi taparsan. Yox, yox. Evdən çıxana götürmüşdüm, indi ki, kim yadımdadır? Ağlım başımdadır da mənim. Heç, mən yazıq avtobusda da cəmaat üstü çay kürə yiyib içməyə, belə hər şeyi möhkəm-möhkəm qucaqladım ki, içində boyun bağım var. Heç hələ düşüb eləmədim, evdə yoxa çıxıb. Solmaz. Mən durmadım, sən görmədin. Nə oldu? Hara etdi? Biz götürmüşük, hə? Aybala, başına dönüm, demirəm ki, sən götürmüşsən. Afət evdə tək idi də. Solmaz, sən yenə qızıllarını itirib məni şərləyirsən. Bir bəhanə axtarsan da bu evə gəlib dava salasan, ərimlə mənim aramı soydasan. Nə bəhanə? Aybala, sənə deyirəm ki, ərimlə qoymuşdum ola. Yoxdur da, neyiniyim, indi demməyim ki, qızıllarım yoxdur. Ay, Solmaz, hə? Bir də görün, bax, bu evə gələn kimi qan qırğın edirsən, hə? Deyirsən, qızıllarımızdır, qızılın itib. Niyə afətin qızılın itib, hə? Niyə də niyə? Niyə itmirdi onu ki, hə? Çiçək elə, bu elə, nə oldu? Bu günə qalmışdı sənin qızılların itməyi. Nə oldu? Yenə başladın, Solmaz. Nur, Aybala, indi mən yazıq ağzıma su alım, susum ki, kimisə xoşuna gəlmir. Keçən dəfə də qızıllarım yoxa çıxdı da, bala. Axtardım, evdə yoxa çıxdı, evdən çıxdı da. Solmaz, sən axmaq elədin, ha? Bəs də məni şərlədin. Elmur, sən necə dözürsən, Ebon? Sən niyə susursan? Sənin arvadını burada şərləyirlər, bu gün sabah mən oğul anası oluram. Bəs də dözə bilmirəm, daha çıxım gedirəm. Hara bir dəqiqə deyə, hara gedirsən, ne sən? Hara gedirsən sən? Solmaz, bəm çıxım gedə bilmir ki, Solmaz gedəcək. Hara gedirəm, babala, oturmuşam da evimdə. Solmaz, mən əsəflərimdən olamam. Birincisi, bu ev mənimdir. İkincisi, mən bu evdə qan, qaraçılıq istəmirəm. Day, bəsdir də, day, bəsdir. Sən hər dəfə bu evdə olanda sənin problemlərin bitmir. Ona qara yaxırsan, buna qara yaxırsan, bəsdir də, ay, Solmaz, bəsdir, ay, mən də insanam da, mən də. Bəsdir də, bu qır qızın söhbətini salsan hər dəfə. Bəsdir də, yox, yox, mən düşündüm, daşındım, səni dozalı evinə qoyacam, bu bir. Orada bir düşün, bir istirahat elə. Biz də ona kimi bir baxaq görək, nədir, nədir övdə? Ay, Nur, başına dönüm. Mənim qocalar evində nə işim var? Mən yazıq tətənhani, niyə nəm orada, ay, bala? Tətənhani? Hə, Solmaz? Təkni, hə? Belə o cənnət kimin birisinin taparsan orada, çalarsan çərənin altına. Belə vır-vır-vır-vır, səhərdən axşama kimi, yatana kimi, yatandan da səhərə kimi. Kuruqu sütka vır-vır-vır eləyərsən, vəz salan kütləmə. Sən taparsan. Ay, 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 ay.
Ciğerin yansın senin afet. Ciğerin yansın, pencereni zaten açık koyup benim bukunum kurudu. Vay vay vay, yazık canım. Sabahın hayırsı olmaz. Nece yatmışsın? Nece yatacağım iyi? O pencereni niye açık koymuşsan, boynum başım kuruyup hamsın. Eşitim ki horuldursan, dedim yəqin havan çatmır da. Mən də pəncərəni açıq qoydum ki, biraz sənə hava dəysin, xoruldamayasan. Ay, ay, benim buğulmam. Şey, nə fikirləşdin, ey? Əş. Nəyi? Özvü biləməzliyə vurma da. Dünən Elnurla nə danışdıq? Nə bilim, bilirsən, mən son vaxtlar yaman huşsuz olmuşam, ey. Boynumdan özüm açıb harasa qoymuşam. Götürmək yadımdan çıxıb boyun bağını, yaddan çıxıb qalıb yəqin. Əşə onu bildi, onu dünən müzakirə edikdə day. Bu qocalar evə məsələsini deyirəm. Yəni, dünən özün gördüyündə Elnur zarafat eləmirdi, ciddi deyirdi sənə. Nə qocalar evə, ay qız? Mənim orada nə işim var? Oturmuşam da evdə. Heç mən sizə əziyyət verərə. Aa, solmaz. Nə əziyyəti, ayıbdır. Xoşdur, ye, bizim üçün xoşdur. Sən yubanma da, indi nə götürəcəksinsə hazır elə. Axırıncı dəfə də ged o cancigər cənnət bacıvı gör. Axırıncı dəfə rahat-rahat dərdləş. Sonra aparaq səni qoyaq ora. Yox, ey, yox. Oğlunuz olandan sonra mən o otaqdan çıxıb bir buralarda bir yer tapıb yataram. Uşağın yerini boşaldaram. Siz narahat olmayın. Solma, sən görsən ki, xoşluqdan başa düşmürsən. Bax, bizi məcbur eləyirsən ki, səni zorla aparaq, qoyaq ora. Çamdan pəndir olmamısan? Ayda, yadımdan çıxıb ev pəndir. Ev yoxdur da, hələli evdəki ilə yola verir, alaram. Anamların içində ev dəmək istəyir. Başa düşmədim. Bu nə deməkdir, hə? Bu da evin təzə qaydalarıdır. Ayrı yeməyi pişirib ərzaq ayırmam nə deməkdir? Ana, yola getmir sizlə bizlə, neyiniyə? Biz də qərar verdik ki, bir müddət yeməyimizi, içməyimizi ayıraq sizlə. Səhər-səhərdə qanqaraçılıq yaratma, yaxşı? Bu evin bir qaydası var, Kamran. O qaydanı da mən qoyuram, unutma. Kürəyə ayırmaq nə deməkdir burada, hə? Aha, bəsdir də. Bəsdir də ona, nə qədər olar iyi? Bax, sənə deyirəm o. O, dünənki söhbətdən sonra mənim gözüm su içmir. O qızdan da, elə o Kamrandan da. Nəsə planları var, görəcəksən. Ah, həyəcən. Sən əslində düz deyirsən, nəsən düz deyirsən. Deməli, özləri vəziyyəti elə qurur, elə düz boşurlar ki, biz öz xoşluğumuzla yaxşaq çax gedək də bu evdən, hə? Aa, sağ ol. Bax, belə danışanda o saat bilinir ki, danışan mənim arvadım. Aferin. Hələ onlar onu istəyir ki, biz çıxaq evdə qalsın onlara. Vaxt gələcək, o rəyana, özü dilinlə deyəcək. Hələ təzətlər utanır, hələ risk eləmir. Özü dilinlə deyəcək, bu otağa göz tikib də bilirəm. Risk eləmir, elə eləyirsən, o riski görmürsən. Bir səndən boyda dil çıxdıq, bu boyda dilinlə yiyərə bizi. İfrit. Yəni, onu? Qırğın deyənim, qırırlar bir-birlərdə. Səsləri götür bu aləmi. Ahilçin qurbanım, bəlkə doğrudan hə, yığışaq, öz xoşluğumuzdan çıx gedək, bunların yanında qalmayaq. Nə deyirsən? Həb, başı. Başa qarab səni. Hara özümüz yaxıb çap gedək. Biz gedək evdə qalsın onlara, verək mebili, hər şeyi hazır verək döşək. Cəhənnəm olsun mebildə, evdə, hər şeydə. Bizim əsəblərimizdən, hə, vacibdir bu ev, mebil. Hər gün stres, hər gün əsəb, hər gün söz, söhbət, nə qədər olur. Mən bezmişəm, heycən, sən bilməm, mən bezmişəm. Görsən, nə deyirəm, belə olmaz, belə olmaz. Əksinə, sən özü belə göstərməlisən, o sənə birini desə, sən beşini de. Gözünün odunu al.
İndiden belirleme. İndiden yerine üstüne yüz geçe korksun senden. Ne çıkıp bir ev veriyorlar ha? Sakin ol. Aşağıda ses geliyor. Gel çocuğa göreyim oğlum seher tezden. Hı? Gel. Divan da bütün mənim belimi qurutdu. Həkim deyib də ama ki, yumuşaq matrasda yatmalısan. Divan mən lap pis günə qoydu ya günlər. Süda bəy, ama mən eşitmişəm ki, belə ağrıyan adamlar yerdə yatanda yaxşı olur. Televizorda deyib. Az da o mənim kimi xəstələrə görə deyil, yatalıq xəstələrə de. Məndən uzaqda nə olub ma? Birazdan sağalıb və yağa qalxacam da nə olmaq? Yumuşaq yer deyib həkim. Divan mənim vabşı geriyə salıb da. Ay günlər. Deyirəm pul versəm gedib dükandan mənə yaşıl alma alarsan. Az neçə gün ürəyim istəyir. Birazdan gedib alarım. Hı. İndi ged al da. Gətir o bir otaqdan sumkan pul verim ged al. Yaşım olur, ey gülüm. Özümdə pul var. Dünən sahib verib alarım. Yaxşı, gedim alım, gəl. Yaxşı, ged al, gəl. Yaxşısını seç, ha. Yaxşı. Alo. Haradasan? İşdə. Günlərə nəsə olub? Əş yox, Günlər. Günlər öz kefindədir. Nətəri öz kefindədir? Bu nə deməkdir? Əş, yəni ki, öz kefindədir deyəndə marketə gedib də. Yox deyib də. Birazdan gələr. Mən ona görə zəhv vurmamışam. Başqa şey üçün zəng eləmişəm. Hədə sözün tez ol. Əlində şimdi yarımcı qoymuşam. Sahi, niyə belə danışsan, Vaxt dünənki söhbətləri eləyəcəksənsə, indən denə, mənim vaxtım yoxdur. Sənə günlərlə bağlı vacib sözüm var. Təcili görüşməliyik. Nə söz? Nə olur? Əş, telefon söhbəti deyil də, görüşəndə danışarıq. Deyirəm ki, günlər hamilə deyil. Görüşək danışaq da ətraflı. Evdəyəm, rahat danışa bilmirəm. Nəsə yəni yalan danışır? Haradasan sən? Evdəsən? Hazırlaşıb çıxıram gəlmən deyən yerə. Kamran, eşitmədin. Sənə dedim, yığ bunları qoy yerinə. Bu evdə ayrı seçkilik olmayacaq, başa düşməli. Qoymuram da, qoymuram. Dedim, sənə ayrı saxlayacaq, bəsdir də. Mən də deyirəm ki, olmaz, baş. Mən də deyirəm ola. Kamran, bəsdir mənə əsərlərində oynamaq çoxdan. Nə səs güydün, niyə səsiz atmışsınız başınıza? Görmürsən, evdə ayrı seçkinlik salıblar. Nə ayrı seçkinlik? Nəyiniz yoxdur ki? Suyunuz yoxdur, yeməyiniz yoxdur, nəyiniz yoxdur? Çörəyiniz yoxdur bəlkə? Elçin dönənləri 5 dənə salıb atıb, yeyin də. Həsinə gəl sizə. Yox, yox, bana bunlar çörəkləri də ayırırlar. Alaq, bax. Nə? Hə, mənim təzə gəlinim bizə təzə sürprizlər eləyir. Bəsdirin də, bezdirmir sizə. Danışırsan səhv olur, danışmırsan yenə səhv olur. Deyinədik ki, yeməyimizi ayırdıq da. Olmaz. Yox, olmaz. Bu evdə bir qazan asılacaq. İkinci olmaz. Xoşunuz gəlmir, rədd olun, çıxın. Əzim gəlmir, rədd olun. Qoşma, buraya baş qoşma. Sən əsəblərini qoruyur, buna baş qoşmasa. Başa düşmürsən? Əl çəkin də bizdən. Yeməyimizi ayrı saxlayırıq da. Nə istəyirsən? Ayrı saxlamaq istəyirsən? Götür arvadını da çıx, gəl ayrı yaşa. Yaşama bu evdə. Niyə gedirəm evdə? Bu evin bir qanun var, o da olacaq. Bu mənim atamın evdir, getmirəm. Sən yerə gəlir, gedəcəksən. Atamın evidir, get. Ay, bəsdir. Ata qədri bilənə bax sən. Ata qədri bilir. Qoy onlar getsinlər. Kamran, görürsən, sən elə buradasan, bunlar ikisi belə eləyir. Sən olmayan da az qalır ki, ikisi də mən bu. İnanıram, bunlardan şey çıxar. Danışma, buğa, danışma, buğa. Ay qız, sən iki gündür gəlmirsən, gəlindi. Ay, nə istəyirsən, arvadı öldürmək istəyirsən. Şəkər xəstəsidir, nə istəyirsən, Sən ümumiyyətlə danışma, sən ananın kim olduğunu belə bilmirsən. Danışına fikir ver, məndən belə danışa bilməzsən, Sən elə mənə danışmaq öyrətsənsə, birinci o tərbiyəsi alın. Ay, tərbiyəsi. Thank you.
axtarsın. Solmazam da, solmaz. Yadınıza düşmədi? Hatırlamıram. Doktor. Doktor. Mən bir neçə bundan qabaq gəldim ha. Dedim mi? Gəlinin iki uşağı var evdə, körpədilər, qız uşağıdılar. Analarının beyni çönüb, birdən uşaqlara bir ziyan yedirər. Ha, xatırladım, xatırladım. O vaxtdan qızı necə atmışsınız buraya, bir dəfə də olsun gəlib baş çəkməmişsiniz. Doktor, başıma dönüm. Kasıbçılığın üzü qar olsun. Neyiniyim? Evin eşiyin işi ağır, mənim boynumun yük ağır. İki körpə qız uşağı, oğlum elə tək. Neyiniyim, başıma dönüm. Heç bir vaxt tapıb imkan edib gələ bilmədim də. Doktor, gəlin necədir? Yenə elə qışqırır. Xəstə əvvəlkinə nisbətən indi daha yaxşıdır. Vəziyyət də yaxşılığa doğru gedir. Amma yenə də diqqətli olmaq lazımdır. Xəstənin huşu itir hərdən. Nəzarət altında saxlamaq daha məsləhətidir. Diqqətsiz buraxmaq olmaz. Bəs evə necə aparmaq olar? Dediyim kimi, aparmaq olar. Gərək nəzarətsiz qalmayın. Hə? Başınıza dönüm. Deyirəm, aparmaq olarsa, elə mən gəlinimi götürüm, gedim. Bilirsiniz, maşallah qızlar böyüyüb, özləri analarına baxacaqlar, nəzarət edəcəklər. Mən də ölməmişəm, elə mən də baxacaq. Gəlinimdir də, yazıqdır. Balalar da yazıqdır, daim mən qocalmışam, ey doktor. Uşaqlara nə qədər yaxşı nənə olur olsun. Yenə ananın yeri vermir, ay doktor. Başınıza dön. Yaxşı. Sənədləri hazırlayım, yazaram evə, xəstəni apararız. Harada qaldı bu? Davə. Hə. Sağ kimliyib ki, Gülnar hamilədir. Belə şeylə zarafat eləmək olmur, ha? Biləsən. Əşi, nə zarafatı? Mən bir şey bilməsəm deyərəm, İrsa. Bax, Gülnar neçə vaxtı harda qalır? Sevdagildə. Ay, sağ ol. Və yaxşı, bu hamiləlik xəbərini sənə kim verir? Sevda. Yaxşı. Bir ağlını işlət də. Bax, sahib, sənə bir dənə söz deyəcəm. İndiyə qədər demək istəmirdim. Amma açıq deyirəm, sənə ant verirəm bibimin canına ki, bu söhbət kimizin arasında qalacaq. Yaxşı. Nədir, sözünü denə. Bugün Gülnar marketə getməmişdən əvvəl telefonla danışırdı Sevdayla. Mən də qulaq verdim biraz ki, görüm nə danışırlar. Dil ağız eləyirdi ki, ay bacı, Allah sənin köməyin olsun, Allah balalarını saxlasın. Neynəsə, Allah bunu eləsin, onu eləsin. Sağ salmaq doğub qutarasan ki, mən ərimlə barışdırdın. Yaxşı ki, bu hamiləlik söhbətini elədin. Hə, yalandan deyib də, üstünü açdım, bildim ki, o sən yalandan deyib hamiləyə. Deyirdi ki, öz aramızda qalsın, ha, bilməsin də, indi bilmirəm bu söhbətin axır ara gəlib çıxacaq. Amma sevdanın qurmasıdır. Suda bə. Düz deyirsən, hə? Bax, bibimin ölmüşünə, sənin ölmüşünə düz deyirəm. Ay, sən səysən. Sən yalanan and içəcəm mən. Kimə görə, o günlara görə. Mən deyirəm, qulağınla eşitdim, Esa. Vuy. Ay, üzəri qurma qruplardan, ha? Bu sevdə oturub fikirləşibdir ki, mən nə qədər günlara baxacam, qahmar çıxacam. Ona görə də belə bir qurma qurubdur ki, siz barışdırsın. Mən səhbəri başından deyirdim də. Sən məni saydın ki, eşitdin ki, deyirdim ki, o yalandır bu söhbət. Bir diqqət yetirərdin, dözün. Yaxşı günlər. Yaxşı, səni məhv eləyəcəm. Ah, hara gedisən? Hara gedisən?
Kamran qurban olum. Başıma dönüm Kamran. Çəkil qalan. Kamran sənə qurban olum elə mənə. Çəkil qalan. Qurban olaram Kamran. Ne olar ki? Xayiş edirəm sənə çıxmaq. Ay yavrum gülü təyyə döndürəsən onu. Kamran. Kamran qoy uşağı yerinə. Qurban olum qoy Kamran. Kamran. Ay kızım. Bayaqdan fikir verirəm, yemək də yeməmişsən. Dur, dur, gedək biraz çörək yeyinə. Yox, istəmirəm. Ay, bala, nəyin fikri, nə eləyirsən? Belə olmaz, ay. Dur, dur, bala. İştaham yoxdur, Lale Zavala. Heç nə istəmirəm. Ay, bala, yiyərsən, iştaham da olar. Hə? Harada da az bu işlə, hə? Çəkil, az. Ha, sən belə qudurursan, ha, sən? Sahib, nə olur? Sən belə qudurursan, ha, sən məni aldın, sahib, hamiləsən, sən neynirsən? Ərz bu hamilə zat deyil, ərz. O sevdən və mənim başımı oynatsınlar, bunlar məni aldırlar. Sən belə qudurursan, ərz. Ha? Mən gedirəm. Gedirəm o sevdanın dərsini verməyə. Mən gələndə səni bu evdə görmürəm, eşitdin? Yoxsa səni sürüyərəm. Hava da qəşəkdir. Bu həyətdə süpürtdürəm, qəşək tərtəmiz. Gəl də gəli, mağazalara sonra gedərik də. Axşam gəl oturaq, qəşək bir çay süfrəsi quraq həyətdə. Rahat dərtləşək. Ana! Ana! Ana, ayana nə yaxşı ki gəldin, o qədər darıxmışdım. Yenə sən öz bildiyini elədin, hə? Nə olub, nə qışqırırsın? Sən adam olmayacaqsan, nə özün türkülüyə qoymuşsan? Nədən danışırsan, mən heç nə başa düşmürəm. Az, sən hər şeyi yaxşı başa düşürsən, özün türkülüyə qoyma. Ay, sahib, bir sakit ol, başa sal məni, görün mən neynəmişəm. Canmazlar edibsən, hə? Bu nədə mən başımı oynatsam? Günlərlə birləşir ikinizdə, mənə yalan danışırsınız. Gedəcəm Ayaz'a, nə var, nə yox, hamısını danışacaq, qoy bunun üçün ağzın payını versin. Hindənə kimi danışmadım, sustum, ağ elədi o da. Nə ağzın payını versin? Nə onun özünə, Ayaz'ın ağzın payını verən lazımdır, onun özünə baş qoyan lazımdır. Ay Elçin, nə də olmasa böyük qardaşımızdır da, yəni ona qulaq asacaq da hər halda. Nəyə qulaq asacaq o? Bu adam gör nə qədər qudurub, nə qədər öz başınadır ki, adam üstümüzə bıçaq çəkdi, bundan o tərəf var, nə böyük sayır, nə kiçik sayır, nəyəcək bu adam? Çünki mən sustum, amma daha susam deyirəm. İndi gedəcəm Ayaz'a, bütçə nə var, hamısını danışacaq, qoy iftita arvadına payını versin, küçüyün də payını versin. Mən günlərlə nə yalan danışmışam, yenə kim nə deyibə sənə, sən yenə inanmışsan? Deməli sən,
günləri başından o tərəf eləməkdən o tərəf plan qurmuşsan, hə? Mənə yalan danışmaq üçün, az mən cəhənnəm, utan yerə girəz. O sənin uşaqlıq dostun olub, az padruqan olub, az. Ay sahib, nə plan, nə hamiləlik planı, nə danışırsan sən? Mən niyə belə bir şey eləyim axı? Az sən özün türkülüyə qoymuşsan. Sən bilirsən ki, uşaq mənim yaralı yerimdir. Ona görə sən hamiləlik söhbətini atırsan ortaya ki, mən onu evə aparım. Sonra da deyəsən ki, hə, hamiləlik pis getdi, uşaq düşdü orada, hə? Ay sahib, sən dəlisən. Dəlisən sən. Biz səni niyə aldadaq? Gülnar həqiqətən də hamilədir. İnanmaq istəmirsən. Get bu dəqiqə gətir Gülnarı. Tez eləyim, bax canına. Get gətir, bax. Az, bura bax. Sən yenə mən aldansan. Gedib başqasının testini gətirib mənə göstərəcəksən. Sən mənə, sən tanımıram, sən adamsan, sən bilirsən nəsən. Sən adam deyəsən, başa düşürsün. Mən sən axı niyə aldadım, niyə inanmaq istəmirsən? Qız bu qədər vaxtdan sonra hamilədir, niyə inanmırsan? Sən də bilirsən nələr var, sən də onu da, ikiniz də boğaz itirərəm. Başa düşürəm, boğaz itirərəm. Siz adam deyirsiniz. Bırax məni, bırax! Başa düşürəm, siz öləsə adam. Bırax səni! Adam deyirsən, canın çıxı. Bırax! Kim sən? Əlini çıxı, hə? Bırax! Kimdir bu, hə? Əlini də var, sən it də var, sən. Başa düşürəm. Günlərin? Günlərin. Sənlə niyə belə danışır, hə? Günlərin yoldaşı sənlə niyə belə danışır? Ailələrimdə problem var, əsəbidir, görmürsən. Onların ailəsinin probleminin buranı daxı var, sənə daxı var, Sevda, hə? Sənlə niyə belə danışır? Ona, hə? Əlini çək, hə? Ayaz! Əlini çək edin. Ayaz, elimi qoy! Ayaz, elimi qoy! Ayaz, elimi qoy! Ayaz, elimi qoy! Ayaz! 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 Hə? Deməli, Ayaz sən, hə? Hə? Şişi qırıq Ayaz. Ayaz! Mən vurum, Erik. Gel, arvadının ipini yıl sonra gəl, mən vurarsan. Sevdə nə deyirəm, ha? Hə, dedim də, dediyim. Yıl çıxma, Ayaz. Həllə sən. Ayaz! Mən vurum, hə? Ayaz, çıxma, Ayaz. Qaç, gitsin sən, hə? Hə, get, sipin. Ayaz! Arvadın ipini yıl. Ayaz, yıl mağazı mən. Ayaz, sayıq, o bir dəqiqə, xaşlayıram səndən. Bax. Bax. Nə edəsən sən, hə? Həda, biz sənin yerin əsliq deyil, sən gəldin, əsərin baş qəhrəmanı. Nədir bu kəndisən? Sənə deyirsən keçən dəfə az oldu, ha? Ağırlı ol, hə? Dayanım, görün. Bu nə məsələdir, ha? Nə keçən dəfə, ha? Keçən dəfə nə olub ki, Sevdab? Keçən dəfə burada nə baş verir? Qulaq az, mən sənə başa salacağım. Nəyə başa salacaqsın? Mən sənə indi hər şeyi başa salacağım, qulaq az. Elçin, sən bunu bir dənə çıxart bayra, mən Ayaz'a hər şeyi başa salım. Gələ, əlini sən çıxım eləmirəm. Heç ara çıxmıram, hər şeyi danışacağım. Mən çıxım, sonra birləşin özünüzə sərf edən kimi bu kişi qırığına deyəsən. Sibir! Bəqəm! Əlini sən! Nəyə baxsın ola, hər şeyi danışacağım. Bəqəm, nə deyirsən? Hər şeyi deyirəm. Bax, bu alçaq, bu alçaq uşaq baxdı, bunu zorluyum. Bu da bunu tutturdu. Döldü, tirmiyə getdi. Başa düşürsən, döldü. Bütün məhlə bilir.
köpək uşağı. Belə gəlib yeməyi bilirlər. Buna bax, buna bax. Günü xala. Nə var elə? Sonra deyirsən, klinik gəlmir, eləmir, giləylənirsən elə belə. Turşudan zaddan gətir, qoy da bura, xiyardan, pomidordan, nə var orada? Ay qız! Az ölmüşsən orada, turşu xiyar gətir bura. Günü! Adımı sən qoymuş, hadi! Günü xala! Nə var? Bir saatdir turşu gəlib çıxmayıb. Sən onu burada niyə saxlayırsan? Qudurtmusan sən bunu? Qadər, sən saxla. Mən özüm bilərəm kimi qudurduram, kimi qudurtmuram. Kimi saxlayıram, kimi qovuram. Bildin? Başını sal aşağı, yeməyini ye. Düz deyirəm də. Dedim ki, vuvla. O boş başını hara gəldi soxma. Ay kız! Ay kız, çiçek! Kız dur da! Bayaktan seni çağırmır ha! Ne olur Gülü Kula? Beni canlı bana zavru derdi olur. Bayaktan seni çağırmır ha, çiçek! Ha? Şoraba isteyirler. Dur ayağa şoraba getir. Seni buraya yatmağa getirmiş ha? Yoksa iş görmeye. Dur ayağa şoraba getir. Tez ol! Yaxşı getirerim.